Ali Baş Komandan İlham Əliyevin komandanlığı altında 2-ci Qarabağ müharibəsində bir xalq olaraq tarix yazıldı. Bu zəfər dolu tarixi minlərlə qəhrəmanımız öz qanları, cəsarətləri və əzimləri ilə dünyaya nümayiş etdirdilər. Vətənin bu layiqli övladları Ali Baş Komandan tərəfindən müxtəlif orden medallarla təltif edildi. Ən ali mükafatlardan sayılan Vətən müharibəsi qəhrəmanı adını isə 83 hərb qəhrəmanımız daşıyır. Müharibənin canlı əfsanəsi olan 19 mart 1996-cı il Cəlilabad rayonu dünyaya göz açmış baş leytinant Ağayev Qəzənfər Mahmudoğlu da bu adı qalib ordunun zabiti olaraq fəxrlə, özünə məxsus təvazökarlıqla daşıyır. Orta təhsilini başa vurduqdan sonra 2013-2017-ci illərdə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil almış Qəzənfər də hərbiçi olmaq arzusu uşaqlıq dövründə televiziyalardan hərbiçi vətənpərvərlik verilişlərini izləyərkən formalaşıb. Müsahibimiz qeyd edir ki, istər orta məktəbdə, istər hərbi təhsildə düşüncəsi əslində hər zaman erməni vandalizminə, erməni terroruna layiqli cavab veriləcək günü gözləyib. Əslində 30 ilə yaxın müddətdə ermənilər özlərindən uydurduqları yalancı qəhrəmanlıqların mifologiyası biz üçün, yəni bizim xalq üçün bir növ gözdağı kimi çəkirdilər. Amma döyüşün ilk günlərindən bəlli oldu ki, əslində onlar sadəcə olaraq bir mif imiş, sadəcə olaraq əfsanə imiş, özlərindən uydurulma imiş, həmişəki kimi, hər şeydə olduğu kimi, necə ki özlərindən yaratdıqları yalancı tarix kimi. Biz əslində gördük ki, onlar bizim qarşımızda, yəni üzbəüz döyüşdə sadəcə 15-20 dəqiqə tab gətiriləsi adamlar imiş. Onların ordusu, onların gücü, onların qüvvəsi sadəcə buna qədər çatarmış. Bütün şəhidlərin qarşısında baş əyirəm. Allah onları rəhmət eləsin. Ali Baş Komandamıza öz minnətdarlığımı bildirirəm ki, mənim də oğlum onlar kimi döyüşüb və bugünkü qürur hissi ilə danışıram ki, mənim oğlum Vətən müharibəsinin qəhrəmanıdır. Qeyd edək ki, Vətən müharibəsi zamanı Murovdağ yüksəkliyinin, Suqovuşanın, Ağdamın azadlığı uğrunda gedən döyüşlərdə xüsusi fərqlənən Qəzənfər Azərbaycan Prezidenti İlham Əliyevin 29 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Suqovuşanın azad olunmasına görə medalı ilə təltif edilib. Vətən müharibəsi qəhrəmanı medalını isə şəxsən Ali Baş Komandan tərəfindən ən böyük mükafat olaraq alıb. Lalə Əliyeva, İlqar Mustafayev, Dünya TV.